Hamını salamlayıram, mən Gülyəm Yaxra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Bugün bizim kanalda yenidən qış tədarükü keçirilir və mən bugün hazırlayacağım leçonun ən asan yolla hazırlanmasını sizlərlə paylaşacağım. Bunun üçün bizə lazım olacaq, mən burada götürmüşəm 4 kilogram rəngbərəng, yaşıllı, qırmızılı şirin bibər, 2 ədəd acı bibər, 3 kilogram orta böyüklüyündə olan pomidor, 1 kilogram soğan və 4 ədəd yer kökü, 2 baş sarımsaq, 1/2 stəkan şəkər tozu və 9%-lik sirkə. Bizə 2 xörək qaşığı ilə 1 sirkə lazım olacaq və zövqə görə bizə duz lazım olacaq. İndi isə mən gördüyünüz kimi videom çox uzun olmasın deyə hamısını bütün elə bil ərzaqları doğramışam. Oy, bağışlayın. Soymuşam, təmizləmişəm, yumuşam və bibər də göstərim sizə. Lazım deyil çox yerə bölmək. 2 yerə bölürük və çərdəklərini çıxardırıq. Gördüyünüz kimi acı bibərin içə çərdəklərini çıxartmırıq. İndi isə mən bu pomidoru və acı bibərləri ət çəkən maşından keçirdəcəyəm. Beləliklə, mən bütün pomidorların hamısını misarovkadan keçirtdim. Acı bibərləri də keçirtdim. Və sarımsağı isə 2 yerə ortadan bölüb xırda-xırda doğradım. Sarımsaqları pomidorun üzərinə əlavə etdim və yer kökündə 3 yerə bölüb belə xırda-xırda doğradım. İndi isə soğanı doğrayacaq və pomidorun üzərinə səpəcəyim. Soğanı beləliklə 2 yerə bölürük. Baş hissəsindən doğramaya başlayırıq. Sonra isə doğradığımız soğanları bir-birindən ayırırıq və çəkilmiş pomidorun üzərinə. Soğanı da bu qaydada doğradım və araladım. İndi isə qaldı bibərləri doğramaq. Bibərləri də indi uzun-uzun, nəzik-nəzik doğrayacaq. Götürürük bibəri beləcə və uzun-uzun doğrayırıq. Bəzi izləyicilər, mən də bibərləri hamısını bu qaydada doğradım. Yaxından göstərim. Uzun-uzun. Və acı qala unutmuşdum. Bizə 2 stəkan sulu yağ lazım olacaq. Və beləliklə, 1/2 stəkan şəkər tozunu əlavə edirik. 2 stəkan sulu yağ. Zövqə görə duz. Və yaxşı-yaxşı qarışdırırıq. Beləcə yaxşı-yaxşı qarışdırdıqdan sonra kənarda 1/2 saat saxlayırıq. Bunu ona görə edirik ki, həm pomidor daha da suyunu bıraxsın, həm də ki, buradakı olan ərzaqların bir-birinə tamı çıxsın və onda daha da dadlı olacaq leçomuz. Artıq 1/2 saat keçdi. İndi mən göstərəcəm. Pomidor öz suyunu daha da bıraxdı. Görürsünüzmü? İndi isə mən bunu orta xodda qazın üzərinə qoyacağam və qaynara düşənə qədər qazın üzərində saxlayacağam. Qaynara düşəndən sonra hardasa 30-40 dəqiqə biz bunu pişirəcəyik, əlbəttə ki, arada bərdə qarışdırmaq şərti ilə və duzuna, tamına baxmaq şərti ilə.
Artıq 5-6 dəqiqə keçdi və leçomuz qaynara düşdü. İndi isə astaca biz leçonu qarışdıra bilərik. Əziz izləyicilər, budur mən dəfnə yarpağını keçən il qurutmuşdum beləcənə. Onu demək istəyirəm ki, zövqə görə əgər istəsəniz leçonun içinə 5-6 ədəd və yaxud da 8-10 ədəd beləcə dəfnə yarpağından əlavə edə bilərsiniz. Onu deyim ki, dəfnə yarpağından ətri çox gözəl olur və tamı da çox dadlı olur. Mən də bugün əlavə edəcəm, 3-4 ədəd dəfnə yarpağından əlavə edəcəm. Bir dəqiqədir ki, qaynayır bizim leçomuz. İndi isə geridə qalan 10 dəqiqəmiz var. Ona görə də 3 xörək qaşığı və yaxud da 2 xörək qaşığı uksus əlavə edirik. Sirkəni əlavə etdikdən sonra qarışdırırıq və yenə də 10 dəqiqə bişiririk. Artıq 10 dəqiqə də keçdi və mən qazın üzərindən götürdüm. Bizim leçomuz artıq hazırdır. İnandırım sizi çox belə... Tamı gözəldir, çox dadlıdır. Məncə yoxlamalısınız bu qaydada hazırlayıb. Və mən bankaları burada yudum. Qapaqları da qaynar suda qaynatdım. İndi isə yavaş-yavaş leçoları dolduracam bankaların içərisinə. Budur artıq mən bütün leçonu bankalara düzdüm. Beləliklə o qədər leçodan məndə çıxdı 6 ədəd. Leço, gördüyünüz kimi 2 ədəd böyük bir banka və qalanları isə kiçik və bu boşqafdakı da artıq qaldı. Onun üçün də istədim ki, çəkib sizə yaxından göstərim. Yəni, görkəmi belədir, dadı isə çox ləzzətlidir, çox dadlıdır. Ümid varam ki, xoşunuza gəldi. Məncə siz də hazırlayıb, bəlkə kənardan belə yaxşı görsənmir, amma məncə siz də hazırlayıb və bilməlisiniz. Onu da xatırladım ki, avqust axırıncı aydır ki, tərəvəzlərim, pomidor, məsəl üçün, badımcan və yaxud da qış üçün hazırlıq görmək istəyirsinizsə, bizdə elədir, sizdə bilmirəm necədirsə, avqustdan sonra qiymətlər bahalaşır. Onun üçün də mən qərara gəldim ki, indidən başlayayım, hələ ki, avqust qutarmayayım. Bu qədər mənim əzizlərim, vaxtınızı ayırıb mənə baxdığınız üçün təşəkkür edirəm. Əgər bu videomu bəyəndinizsə, kanalıma hələ də abunə deyilsinizsə, abunə olmağı unutmayın. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, hələlik.